Ruhullah Axundov öz ifadəsində qeyd edir ki, Əks İnqilabi Millətçi Təşkilatına Milli Dram Teatrının direktoru Əli Kərimov cəlb edib. Əli Kərimov isə öz növbəsində Abbas Mirzə Şərifzadəni təşkilatla tanış edib. Bu ifadəni təsdiq edirsinizmi? Yoldaş müstəntiq, hansı Əks İnqilabi Təşkilatdan söhbət gedir? Gəlin biraz əvvələ qayıdaq. 1932-ci ildə İran konsulluğuna niyə getmişdiniz? İran konsulu teatrı çox sevirdi. Hər axşam tamaşaya baxmağa gəlirdi. Bu nağılları get, öz taytuşlarına danış. Bizim əlimizdə materiallar var ki, siz İran konsulluğuna casusluq edirsiniz. Nə casus? İndi də bu çıxdı. Mənim heç nədə günahım yoxdur. Ruhullah Axundovun verdiyi ifadə isə absurddur. Şəxsiyyətə pərəstiş dövrünün qurbanı olan rejissor, aktyor Abbas Mirzə Şərifzadənin ölüm tarixi, yəni ili və günü dəqiq bilinmədiyinə görə çox zaman fərqli tarixlər göstərilib. Hətta mart ayı belə göstərilib. 1943-cü il yazılıb bəzi mənbələrdə, amma əslində Abbas Mirzə Şərifzadə 16 noyabr 1938-ci ildə güllələnib. Abbas Mirzə Şərifzadənin dosyesini vərəqləyəcəyik. Onun ağır əzablarla, məşəqqətlə dolu həyat yolunu vərəqləyəcək. Abbas Mirzə Şərifzadə 1893-cü il martın 22-sində Şamaxının Yuxarı Qala məhəlləsində ziyalı ailəsində anadan olmuşdu. Onun atası Mirzə Rəsul dünya görüşlü bir insan olub. Seyid Əzim Şirvaninin açdığı Yeni Üsul-i Cədid məktəbində dərs deyən Mirzə Rəsul Şamaxının ən hörmətli müəllimlərindən sayılır. Abbas Mirzə Şərifzadə Şamaxıda dünyaya göz açsa da, onun gəncliyi, ümumiyyətlə, bütün ömrü Bakı ilə bağlıdır. Belə ki, 1902-ci ildə Şamaxıda baş verən dəhşətli zəlzələdən sonra bir çoxları kimi onların da ailəsi şəhəri tərk edib Bakıya köçürlər. Abbas Mirzə oyun, tamaşa anlayışı ilə ilk dəfə əmisi Mirzə Məmməd Tağının sayəsində tanış olur. Teatr sənətinə meyillənən Mirzə Məmməd Tağı dini tamaşalar hazırlayırmış. Günlərin birində o, şəbih tamaşasında əsir qız uşağı rolunu qardaşı oğlu Abbasa tapşırır. Özü isə tamaşada şümrü oynayırmış. Ancaq Abbas Mirzə Şərifzadə ilk rolunun öhdəsindən gələ bilmir. Tamaşada cərəyan edən hadisələrin ən kulminasiya nöqtəsində əlində qılınc olan şümr əsir qızın üstünə yeriyən anda Abbas Mirzə qışqıra-qışqıra bir kənara toplaşıb, bu səhnəyə baxan qadınların arasında olan anasının yanına qaçır. Dindarların mərasimini pozan 9 yaşlı uşağa cəmaat möhkəm qəzəblənir. Abbas Mirzənin sənət yolundakı ikinci maniyə
atasının onun aktyorluq etməsinə etiraz olur. Mirzə Rəsul bu sənətin xalq arasında həqarətlə qarşılandığını bilirdi. O ziyalı olsa da, hər halda dövrünün adamı idi. Ona görə də oğluna tez-tez cəmaatın aktyorluq sənətinə necə münasibət bəslədiyini xatırladırdı. Abbasa ya məmur, ya da tacir olmağı tövsiyə edirdi. Abbas Mirzə ilk dəfə səhniyə çıxanda cəmi 15 yaşı var idi. Jean-Baptist Molière'in Zoran Təbib əsərində Lal qızı oynuyordu və bu rol onu teatra həmişəlik bağladı. Ümumiyyətlə, ötən əsrin əvvəllərində Azərbaycan teatrı çox mürəkkəb, ziddiyyətli bir şəraitdə təşəkkül tapırdı. O illərdə nəinki müsəlman qızlar, nə də oğlanların belə səhniyə çıxması qəbul olunmurdu. Aktyorluğa quruşanmaları yaxşı hal sayılmırdı. Belə adamları ələ salır, məsxəriyə qoyur, hətta öldürürdülər, aradan götürürdülər. Bütün bunlara baxmayaraq dövrün mütərəqqi ziyalıları hiss edirdilər ki, ağır məngənələrdən, qadağalardan ayrılıb çıxmaq üçün mütləq ölümlə çarpışmaq və qalib gəlmək lazım. Abbas Mirzə 1903-cü ildə gimnaziyaya daxil olur. Məhz bu illərdə də səhnə ilə maraqlanmağa başlayır. Təbii ki, bu marağın dairəsi gimnaziya şagirdlərinin hazırladığı tədbirlərdən uzağa getmirdi. Abbas Mirzə gimnaziyanın bütün tədbirlərində iştirak edirdi. Nənəm Frangisxan Şərifova oğlu babam haqqında o qədər də çox evdə danışmazdı. Və mən fikirləşirəm ki, o ondan irəli gəlir ki, çox qəlbinə toxunurdu bu mövzu. Çünki 14 yaşında öz atasını itirdi və yarım əsrdən çox heç bilmirdi haradadır. Və bu mövzu Abbas Mirzə Şərifzadənin həyatı mövzusu elə bil ki, bizdə evdə, hətta qonaqlar gələndə də o qədər də müzakirə olunmurdu. Sadəcə şəkillərdən və bəzi internet saytlardan daha çox öyrəndim nəinki evdə. Amma nənəm həmişə onun səhnə həyatından danışardı. Necə böyük və dahi bir aktyor idi. Necə o Azərbaycan kinosunu öz yoldaşları ilə, öz həmkarları ilə qurdu, banisi oldu və yaşatdı. Teatrı inkişaf elədi və əlbəttə ki, Azərbaycan teatrında və kinosunda ulu babamın, Abbas Mirzə Şərifzadənin böyük bir rolu var idi. Yəni, onun haqqında fikirləşəndə, onun haqqında oxuyanda və xüsusən də danışanda çox müxtəlif və çox fərqli duyğular keçirirəm içimdə. Çünki onu heç vaxt tanımamışdım və bir dahi insana kimi baxırdım, halbuki ailəsinin nənəm. Onun həyatı haqqında daha çox oxumağa, öyrənməyə çalışırdım və hətta bu verilişə hazırlananda onun taleyi, onun səhnə arxası taleyi, ömrü həyatı haqqında oxumağa, öyrənməyə daha çox çalışırdım ki, sizə də danışım. Çox iradəli bir insan idi, sözü üzə deyən, çox inatkar, sözün yaxşı mənasında və istədiyinə çatan bir insan idi. 1980-ci ildən başlayaraq peşəkar səhnədə oynayan Abbas Mirzə taleyini əbədi olaraq teatrla bağladı. Abbas Mirzə Şərifzadə 1910-cu ilə qədər Şəfa və Nicat Xeyriyyə Cəmiyyətlərinin teatr truppasında aktyorluq edirdi. M-
1911-ci ildə Əbdürrəhim bəy Haqverdiyevin Ağa Məhəmməd Şah Qacar piyesində baş rolu oynaması Abbas Mirzə Şərifzadəyə böyük şöhrət qazandırır. Şekspirin Hamleti, Otellosu, Makbeti onun ifasında Azərbaycan teatr tarixinə qızıl hərflərlə yazılıb. Bunu Azərbaycan Sovet Ensiklopediyası yazır. Kino musiqidir, kino teatrdır, kino ədəbiyyatdır, kino aləmdir. Lakin bütün bunlar ayrı-ayrılıqda bir-birindən biyanək olaraq qalmırlar. Bütün bunlar birləşərək filmə axıb gəlirlər və hər biri filmin orqanik üzvü olur. Bu sözlər Azərbaycanın çox böyük, görkəmli sənətkarı, xalq artisti, tragik aktyor, eyni zamanda kino rejissor Abbas Mirzə Şərifzadəyə məxsusdur. Abbas Mirzə Şərifzadə teatrda, necə deyərlər, boy atıb, böyüyüb, amma kinematoqraf yaranından sonra, əlbəttə ki, o bundan, necə deyərlər, bir yana qala bilməzdi. 1915-ci ildə Pirane qardaşları Fransadan gəlib Bakıda Filma Səhmdar Cəmiyyətini yaradanda hələ 15-ci ildən başlayaraq burada filmlər çəkirdilər. Haradasa 15-ci ilin axırında Abbas Mirzə Şərifzadə Turub bəy ilə bir yerdə hansı şəhərdəsə qastrolda olanda o bir telegram alır. Bakıda olan Səhmdar Cəmiyyətinin rejissoru Boris Svitlov onu Knyaz Dəmir Bulat belə bir film çəkilib o vaxtı 16-cı ildə həmən filmə dəvət edir. Və o cavan oğlan özü də ki kinoda çəkilmək istəyən belə bir həvəskar əlbəttə ki o qastrolu yarımçıq qoyub gəlir Bakıya və bu filmə çəkilir, özü baş rolda çəkilir. Filmdə sən deyən elə bir böyük məsələlər qoyulmur. Burada köhnə adət ənənələrdən söhbət gedir. Yəni bu köhnə adət ənənələr toxunulmazdır. Əgər kimsə buna toxunarsa, başqa cür hərəkət eləyərsə, o cəzasını almalıdır. Mən bunu haradasa oxşadıram bizim bir canım şəhərində filminə. Bax, orada baş rolu oynayır. Bu cavan oğlan elə həvəslənir kinoya ki, ondan sonra o teatrda nə oynayırsa, eyni zamanda da kino haqqında düşünür. Və nəhayət 1924-cü ildə onu Bayquş filminə dəvət edirlər. Bu tarixi inqilabi bir film olur, Kravchenko adında bir rejissor bunu çəkir, burada xan rolunda iştirak edir. Yəni, Sovet hakimiyyətinin qurulması ərəfəsində Bakıda, Azərbaycanda baş verən hadisələr. Belə bir filmdir. Çox təəssüf ki, nə Knyaz Dəmir Bulat qalmayıb, nə də Bayquş filmi. ...1917-ci ildə artıq tanınmış sənətkara çevrilən gənc Şərifzadə Azərbaycan Artistlər İttifaqını yaradır. Qurumun sədri olur. İttifaqda 2 illik aktyorluq kursu yaradılır. İlk teatr məktəbinin qığılcımları da elə bu kursla gözə dəyir. İttifaqın əsas idarə heyəti İslamiyyə binasında yerləşir. Hazırladıqları tamaşaların əksəriyyəti də orada göstərilirdi. ...1918-ci ilin mart soyqırımında erməni daşnaqları İslamiyyə binasını da yandırdılar. Beləcə, ittifaq fəaliyyətini dayandırmalı oldu. Şərifzadə məcbur qalıb Volqa boyunca uzun müddətli qastrolə çıxdı. Payızda yenidən vətənə qayıdan teatr xadimi 1919-cu ildə Zülfüqar bəy və Üzeyir bəy Hacıbəyev qardaşlarının müdiriyyəti dram və opera truppasında baş rejissor kimi fəaliyyətə başladı.
1920-ci ilin iyununda isə Bakıdakı bütün teatr dəstələri Birləşmiş Dövlət Teatrosu yaratdılar. Birliyə müxtəlif dillərdə fəaliyyət göstərən truppalar, eləcə də Azərbaycan Dram Teatrı da daxil idi. Amma Dram Teatrı 2 il sonra birlikdən ayrılaraq müstəqil şəkildə fəaliyyət göstərməyə qərar verdi. Teatrın baş rejissoru Abbas Mirzə Şərizadə oldu. Abbas Mirzə Bakı Türk İşçi Teatrında, Kino Fabrikində işləsə, Opera Teatrında baş rejissor təyin olunsa da yaradıcılığını milli teatrla bağladı. O bu illər ərzində İrana, Aşqabada, Həştərxana, Tiflisə, Batuma, İrəvana qastrollar təşkil elədi. Abbas Mirzə Şərifzadə Azərbaycan teatr tarixinə Hamlet'i oynayan ilk aktyor kimi daxil olmuşdur. Əsər 1926-cı ildə Dram Teatrının səhnəsində qoyulmuşdur. Tamaşanı Cəfər Cabbarlının tərcüməsi əsasında Aleksandr Tuqanov səhnələşdirmişdir. Abbas Mirzə Şərifzadə 1928-ci ildə əməkdar, 1936-cı ildə xalq artisti fəxri adına və bu qəbildən bir sıra dövlət mükafatlarına layiq görülür. Abbas Mirzə Şeyx Sənan, Oktay Eloğlu, Aydın, Ağa Məhəmməd Şah Qacar, Qaçaq Kərəm əsərlərini səhnələşdirib, Leyli və Məcnun, Əsli və Kərəm, Aşıq Qərib, Şah İsmail operalarının quruluşu rejissoru olur. Böyük Hüseyin Cavid, Abbas Mirzə Şərifzadənin sənətkarlığını qiymətləndirib yazırdı. Abbas Mirzə Şərifzadənin özünə məxsus pək mümtaz bir zəkası, kəskin bir istedadı var. Və o istedad səhnə üfüqlərində parlar. Abbas Mirzə Şərifzadənin teatr tarixində unudulmaz xidmətləri və qəhrəmanlıqları var. Abbas Mirzənin fəaliyyətinin 20 illik yubileyində Cabbarlı ona Oktay Eloğlu əsərini təqdim edir. Abbas Mirzə Şərifzadə biraz da həvəslənir və nəhayət ki, müraciət eləyir deməli Cəfər Cabbarlıya. Cəfər Cabbarlı o vaxtı deməli ilk dəfə olaraq, yəni milli dramaturq kimi bir ssenari yazır. Sona filmin adı belə gedir. Amma mötərizədə gedir Hacı Qara. Bu Mirzə Fətəli Axundzadənin deməli Hacı Qara və digər əsərlərinin motivləri əsasında yazılmış ssenari idi. Niyə görə sona? Cəfər Cabbarlı hamı bilir ki, onun bütün əsərlərində qoyulan əsas ideya, istiqamət qadın azadlığıdır. Qadınların kölə vəziyyətində yaşamaları və onların azadlığa çıxmaq üçün apardıqları mübarizə bu idi. Ona görə də, bax bu Hacı Qarada ya, məsələ o Hacı Qaralıq dövrdür. Burada sona məsələsi var idi ki, cavan oğlan və qız bunlar evlənmək istəyirlər, amma evlənmək mümkün olmur. Bu problem qoyulur burada. Hacı Qara o köməkçi kimi gedir. Yəni, o Hacı Qara deməli, əsəri hamıya məlumdur. Orada Hacı Qaralıq o qədər elə bir şey yoxdur. Nə qədər ki, burada Bayraməli adında bir bəy, yəni bu obraz daxil olub həmən filmə və onun qızı Sona, və
və bunların nökəri Heydər. Əsərdə, misal üçün, Hacıqarada Heydər bəydir. Gəlir Hacıqaradan pul alır və onunla bir yerdə gedirlər, deməli, qaçaq mal getirməyə. Amma burada Heydər, bəydör, nökərdir, özü də çobandır. Bu çoban Bayraməli bəyin qızını sevir. Qız da çox gözəl bilir ki, atası onu heç vaxtı deməli, çobana verən döyür, mümkün olan şeyi döyür. Hətta onlar bir dəfə anasını göndərir deməli, Bayraməli bəyin üstünə ki, get onun qızını mənim üçün al, amma anası deyəndə ki, bu mümkün olan işdir, deyir, məndən xoşları gəlir. Nə tər xoşları gəlir? Yəni, bir çoban kimi xoşları gəlir də, amma bir adam kimi onu adam hesab yerinə qoymurlar. Və gedəndə ana iti atı buraxırlar onun üstünə, ana elə bir vəziyyətdə gəlir evə ki, bütün paltarı cırıq-cırıq, özü də ki, yaralı vəziyyətdə. Onda deməli, məsələ belə qoyulur ki, əgər sənin oğlun mənim qızımı istəyirsə, yəni bunun var dövləti olmalıdır. Zəhmət çəksin, geçsin, işləsin haralarda və pul qazansın, qızıl alsın, çoxlu paltar, yəni dövlətli kimi gəlsin mənim qapıma. Oğlan da çıxır gedir. Gedəndən sonra, bir neçə ildən sonra artıq qızı ərə verirlər, nişan olur. Toy günü oğlan gəlir, çıxır. Mən niyə görə bunu danışıram? Çünki bizdə Hacıqara filmi qalmayıb. Onun ssenarisi qalıb və ssenariyə əsasən deməli, mən bunları deməli, məlumat vermək istəyirəm. Cəfər Cabbarlı Abbas Mirzə Şərifzadə haqqında yazırdı. Abbas Mirzə məktəb görməmiş. Sənət və onun üsullarını öyrənməmişdir. Lakin o, başdan başa istedaddır. Sənət onunla bərabər doğulmuşdur. Sənət onun qanında və iliyindədir. Abbas Mirzə Şərifzadə Azərbaycanın ilk milli kino rejissorudur. Çünki bu vaxta qədər milli kadrlarımızdan heç kim kamera arxasına keçib filmə quruluş verməmişdi. Bismillah, Məhəbbət Oyunu, Hacı Qara bədii filmlərinin quruluşu rejissoru Abbas Mirzə Şərifzadə idi. Bu filmlərdən Hacı Qaranın taleyi faciəli olur. Filmin senari müəllifi Cəfər Cabbarlı ilə Abbas Mirzə arasında bir müddət fikir ayrılığı yaranır və filmin istehsalı yarımçıq qalır. Bismillah filmini çəkməmişdən qabaq, deməli, Abbas Mirzə Şərifzadə Cəfər Cabbarlının təklifi ilə ümumiyyətlə özünü həsr eləyir kinoya və bizim o vaxtı kino studiya demirdilər. Deməli, Azərbaycan Kino Foto İdarəsinin birinci dövlət kino fabriki, belə adlanırdı. Həmən o fabrikdə 25-27-ci illərdə kurslar açılır. Bu kurslarda deməli, çoxları oxuyurlar, o cümlədən də Abbas Mirzə. Abbas Mirzə burada həm kinonun incəliklərini, rejissorluğu öyrənmək ilə bərabər özü də dəstləyirdi, aktyorluqdan dəstləyirdi. Bu çox maraqlı bir faktı bu. Yəni, o Moskvadan gələn o sənətkarlar onu bilirdilər ki, bu adam çox qüdrətli bir aktyordur. Ona görə də dəvətin zamanda dəvət elənmişdilər bir müəllim kimi həmən kurslara. Bax, o kursları 25, hələ qutarmamış, artıq 25-ci ildə Abbas Mirzə Şərifzadə Bismillah adında bir filmə çəkilişinə başlayır. Bu Bismillah filmi deməli dinə qarşı mübarizə dövrdür. Amma təəssüslər olsun ki 25-ci ildə Sovet İttifaqında Allahsızlar deməli cəmiyyəti yaradılmışdır. O cümlədən Azərbaycanda da onun deməli belə bir cəmiyyət var idi. Və həmin filmdən istifadə eləyib onun adını qoyurdular ki, bu Abbas Mirzə Şərifzadə deməli din əleyhinə film çəkib. Dahi Üzeyir bəy
1928-ci ildə yazdığı məqalələrindən birində Şərifzadə haqqında bu fikirləri qeyd edir. Elm və məktəb yolu ilə deyil, öz ciddi cəhdi ilə həvəs və görüb götürmək qabiliyyəti sayəsində Türk səhnəsi xadimləri arasında mühüm bir mövqe qazanmış olan Abbas Mirzə Şərifzadənin aktyor və rejissorluq xidmətlərini təqdir edən zaman başlıca olaraq dramımızın irəliləməsi rolundakı səy və qeyrətini qeyd etməliyik. Abbas Mirzə Şərifzadə opera tamaşası quruluşlarının zənginləşdirilməsi rolunda da çox xidmətlər göstərib. Kino və teatr işlərində çalışmaqla Abbas universal səhnə xadimi olmaq dərəcəsinə çatmışdır. Böyük sənətkara alqışlar. Abbas Mirzə Şərifzadə tərəf müqabili olduğu Mərziyə Davudova ilə ailə qursa da, onların evliliyi uzun sürmür və ayrılırlar. Amma bu izdivacdan onların Firəngiz adlı qızları dünyaya gəlir. 1937-ci il iyulun 22-sində Azərbaycan Xalq Daxili İşlər Komissarının müavini Gerasimov şöbə müdiri Sinmanın üstünə belə bir dərkənar yazır. Yoldaş Sinman, yadımdadır ki, Əli Kərimovun ifadələrində Şərifovun və Ülvinin adları çəkilir. Onlar təxirə salınmadan həbs edilməli və istindaqa cəlb olunmalıdırlar. 1937-ci il dekabrın 3-də Azərbaycan SSR Dövlət Təhlükəsizlik İdarəsinin 3-cü bölməsinin rəis müavini Baş Leytinant Barisov arayış tərtib edir. Şərifov Abbas Mirzə Rəsuloğlu 1891-ci ildə anadan olub Azərbaycanlıdır. Azərbaycan Dövlət Dram Teatrının artistidir. Əldə olunmuş məlumatlara görə, o, bir xarici dövlətin xeyrinə casusluqla ifşa olunub. Qeyd edilənlərə əsasən, Şərifov Abbas Mirzə həbs olunub, Azərbaycan SSR Cinayət Məcəlləsinin 68-ci maddəsi ilə məsuliyyətə cəlb edilməlidir. Həmin əldə edilmiş məlumatlar isə artıq güllələnmiş Ruhullah Axundovun ifadələrindən götürülmüşdür. Xaricdə qohumlarınızdan kim var? Qardaşım Qulam ailəsi ilə 1921-ci ildən Tehrandadır. Bu illər ərzində hər hansı bir əlaqəniz olub? Heç bir əlaqə saxlamamışam. Bəs yaxşı, sənədlərdə qeyd olunur ki, siz İran konsulluğunda olmuşsunuz. 1932-ci ildə Kirovabadda vəfi konsulu olanda. Bu demək olar ki, hər axşam teatrda olurdu. Artistləri qonaq dəvət edirdi. Onların arasında mən də var. Aydındır. Əsgər. Abbas Mirzənin üzünə duranlar da tapılır. Müttəhimlərdən biri, qəzet köşkünün satıcısı, İran təbəsi olan Əli Həsən Abbas oğlu, öz ifadələrində müxtəlif dəlillərlə Abbas Mirzənin İran konsulluğu ilə sıx əlaqələrinin olduğunu sübut edir və hətta onu casusluğa cəlb etdiyini də söyləyir. Artist Şərifzadənin İran İmperiyasına məxsus təminat adlı gizli xəfiyyəsinin agentlərindən biri Qulam Bağırzadə ilə əlaqəsi vardır. Artistin qohumu, daha doğrusu qardaşı qızı onun evində qalır. Bundan başqa Şərifzadə vitse konsul Vəli ilə də münasibət yaradır və İran konsulluğu vasitəsilə öz qardaşı ilə əlaqə saxlayır. Azərbaycan Dövlət Dram Teatrının keçmiş artisti Şərifzadəni mən 1928-ci ildən tanıyıram. O mənimlə tez-tez söhbət edərdi. Və bu danışıqlar əks simqlarda baxışlarının açıq aydın bildirirdi. Biz mənim satıcı işlədiyim qəzet köşkünün qarşısında söhbətləşirdik.
1936-cı ildə Şərifzadə mənə bildirdi ki, İran konsulu olan Ruhullah Axundovun redaksiyasıyla çıxmış türk lüğətini istəyir. Şərifzadə mənə tapşırdı ki, həmin lüğəti tapın konsula şəxsən təqdim edin. Tapşırığı yerinə yetirin və lazımınca mükafatlandırıldı. Sonra bu şahidlərin hər ikisi Abbas Mirzəyə qarşı söylədikləri ittihamları geri götürəcəklər. Amma bu çox, çox sonralar olacaq. Stalinin ölümündən sonra. 1937-ci ilin dekabr ayının 9-unda Şərifzadə birinci dəfə dindirilir. Bu dindirmədə o, İran konsulu Vafi ilə gizli görüşməkdə ittiham olunur. Dekabrın 17-sində baş tutan ikinci dindirmədə Abbas Mirzə Şərifzadə deyir, mən tamamilə Sovet hökuməti və Komünist Partiyasının tərəfdarıyam. Onların tapşırıqları mənim üçün qanundur. Ruhullah Axundov öz ifadəsində qeyd edir ki, Əks İnqilabi Millətçi Təşkilatına Milli Dram Teatrının direktoru Əli Kərimov gəldi. Maraqlısı odur ki, həmin illərin sənədlərində Əli Kərimovun belə bir ifadəsi yoxdur. 1937-ci il fevral ayının 19-u, 20-si, 21-i 3 gün arda-arda dindirilən Əli Kərimov öz ifadələrində Əks İnqilabi Millətçi Təşkilatına Əhməd Bədi Trinç tərəfindən qoşulduğunu bildirir. Həmin ilin iyul ayının 23-ü və 26-sında keçirilən dindirmələrdə müstəntiqin artist Abbas Mirzə Şərifov Əks İnqilabi Təşkilata daxil idimi sualına belə cavab verir. Bunu rədd edirəm. Bir daha təkidlə deyirəm ki, Şərifov Əks İnqilabi Millətçi Təşkilata daxil olmuyor. Gəlin biraz əvvələ qayıdaq. 1932-ci ildə İran konsulluğuna niyə getmişdiniz? İran konsulu teatrı çox sevirdi. Hər axşam tamaşaya baxmağa gəlirdi. Bu nağılları get, öz taytuşlarına danış. Bizim əlimizdə materiallar var ki, siz İran konsulluğuna casusluq edirsiniz. Nə casus? İndi də bu çıxdı. Mənim heç nədə günahım yoxdur. Ruhullah Axundovun verdiyi ifadə isə absurddur. Düzdür. Arada bir dəfə işgəncələrdən bezib casus olduğunu boynuna alır. İstisna deyil ki, həmin vaxt o hətta yarı huşsuz vəziyyətdə olub. Yaxud bu etirafı onun ağzından istintakçılar özləri yazıblar. Çünki cəmi 3 gün sonra bu ifadəsini rədd edir. Bu dövrün mənbələri göstərir ki, bir qayda olaraq belə hökmlərin icrası təxirə salınmırmış. Belə olan təqdirdə Abbas Mirzə Şərifzadə haqda çıxarılan hökmün niyə yerinə yetirilməməsinə gəlincə, aydın olur ki, ondan gələcək həbslərə rəvac verən ifadələrin alınmamasından narazı qalan istintak qrupu daha çirkin bir oyuna əl atır. Haqqında onsuz da ölüm hökmü çıxarılan Abbas Mirzə ilə daha amansız rəftar edərək bildirirlər ki, bəzi ifadələrə qol atacağı təqdirdə onu güllələməyəcəklər. Şərifzadə əsla müsavatçı olmadığını söylədi. Müsavatçıların mövqeyinin ürəyincə olmadığını dedi. Bəlkə də elə bu, ona qarşı edilən təzyiqin nəticəsi idi. Həmin ilin oktyabr ayının 11-də baş verən dindirmədə Ruhullah Axundov bildirib. Bakıdakı Antisovet Müsavat Təşkilatının rəhbər üzvləri aşağıdakılar idi. Dövlət Dumasının sabiq üzvü Məmməd Yusif Cəfərov,
Yazıçılar İttifaqının üzvü Hüseyin Sadıq, yazıçı, müsabatın İstanbul'daki konsulu Yusif Vəzirov, yəni Yusif Vəzir Çəmənzəminli, məşhur pan-türkist şair Hüseyin Cavid, bəstəkar Üzeyir Hacıbəyov, xalq artistləri Mirzağa Əliyev və Abbas Mirzə Şərifzadə. 1938-ci il fevral ayının 16-sında Abbas Mirzə Şərifzadəyə qarşı yeni ittihamlar irəli sürülür. O, əks-inqilabi burjua millətçi təşkilatın özü kimi məsuliyyətə cəlb olunur. Aprel ayının 28-də Abbas Mirzə Şərifzadə və Baş Repertuar Komissiyasının rəhbəri Mahmudov Mahmud Balayəmmoğlu üzvləşdirilirlər. Üzvləşdirmədə Mahmud Mahmudov deyir ki, Abbas Mirzə onu Sovet İttifaqı ərazisində İran kəşfiyyat orqanları xeyrinə casusluğa cəlb edib. Abbas Mirzə Şərifzadə belə cavab verir. Bəli, mən təsdiq edirəm. Mən Mahmud Mahmudovu İran kəşfiyyatının xeyrinə casusluğa cəlb etmişim. Şübhəsiz ki, bu da Abbas Mirzə edilən təzyiqlərin və işgəncələrin birbaşa nəticəsi idi. Dekabr ayının 25-də 3-cü dindirilmə zamanı Hüseyin Cavidlə görüşməkdə, konsertlərdə və radioda öz repertuarına Mikail Müşfiqin, Əhməd Cavadın, Hüseyin Cavidin əsərlərini salmaqda ittiham olunur. Lakin ifadəsinin sonunda qətiyyətlə vurğuluyor. Məni heç kəs, heç bir təşkilata cəlb etməyib və belə təşkilatın olması ilə bağlı mənə heç bir şey bəlli deyil. Ümumiyyətlə, mən teatrdan başqa bir şey bilmirəm, deyən sənətkar artıq ifşa edilmiş Hüseyin Cavidin, Mikail Müşfiqin əsərlərini təbliğ etməkdə günahlandırılır. Abbas Mirzə bu ittihamları rədd edərək bildirir ki, o yalnız ona tapşırılan rolları oynayır. Konsertlərdə və radio çıxışlarındakı mətni isə İncəsənət Komitəsi tərəfindən tərtib olunurmuş. Cəmi 15 dəqiqəlik məhkəmə ilə barəsində güllələnmə hökmü çıxarılır və 17 gün sonra hökm icra edilir. Belə bir insanın nəticəsi olmaq böyük bir fəxarət hissidir, amma daha çox məsuliyyət hissini duyuram. Çalışıram ki, həmişə onların nənəmin, ulu babamın, ulu nənəmin adlarını fəxrlə daşıyım və ucaldım. Bu yaxınlarda deyəndə bir neçə ilimdən əvvəl Milli Dram Teatrında Abbas Mirzənin yaradıcılıq gecəsi keçirilmişdi. Sənətkarlar və ailəmizin dostları yığışmışdılar və məhz o gün, o axşam mən ulu babamı bir sənətkar kimi yaxşı tanıdım. Çünki o kadrlar ki göstəriblər, o prezentasiyalar ki eləyiblər, ilk çəkdiyi kinosu haqqında, teatr tamaşaları haqqında, onun sənət yolu haqqında danışılanlar məni daha da çox göylərə ucaltdı və insanlar var ki, sənəti ilə, işi ilə Azərbaycanı, vətənimizi dünyaya tanıdırlar və nəinki dünyada Azərbaycan xalqını, Azərbaycanın mədəniyyətini yaşadırlar. Mən istəyirəm ki, belə insanları daha çox yada salaq və heç vaxt unutmayaq və onlar kimi olmağa çalışaq. Məhbusun dindirilmə üsulu öz nəticəsini verir. Abbas Mirzə Şərifzadə İran dövlətinə casusluq etməsinə dair bəzi ittihamlarla razılaşır. Bu ittihamları təsdiqləmək üçün onunla üzləşdirilənlərin bəzilərinin sözlərini təsdiqləyir. Və 1938-ci il oktyabrın 19-da məhkəmə öz hökmünü verir. Şərifov Abbas Mirzə Rəsuloğlu casusluq fəaliyyətinə görə güllələnsin, əmlakı müsadirə olunsun. Ancaq Şərifzadə haqqında çıxarılan bu hökm təxminən bir ay sonra, noyabrın 16-sında yerinə yetirilir.
1955-ci il sentyabrın 17-sində Şərifzadənin ittihamına dair işə SSR-nin Ali Məhkəməsinin hərbi kollegiyasının qərarı nəticəsində bəraət alıb. Stalinin ölümündən sonra SSR prokurorluğu 22.134 nömrəli işi tamamilə saxta hesab edib. 1955-ci il sentyabrın 17-sində prokurorluğun etirazı ləğv edilir. Cinayət işinin tərkibi olmadığı üçün cinayət işi dayandırılır. Etiraz SSR Ali Məhkəməsində təsdiqlənir. 45 yaşında bu adamı güllələyirlər. Və beləliklə də həm teatrımız, həm də kinomuz böyük bir sənətkarın itirəsi olur. Amma o teatrda da, kinoda da öz deməli izini qoymuş böyük bir sənətkar kimi yaddaşlara həkk olunur. O cümlədən də tarixdə yaşayır. Abbas Mirzə Şərifzadə Azərbaycan kinosunda ilk milli kino rejissordur. 1955-ci il oktyabrın 31-də SSR Ali Məhkəməsinin hərbi kollegiyası Şərifzadənin oğlu Karataya qəbz verir. Qəbzdə qeyd olunur. Şərifov Abbas Mirzə Rəsuloğluna qarşı məhkəmə işi 17 sentyabr 1955-ci ildə SSR Ali Məhkəməsinin hərbi kollegiyası tərəfindən baxıldı. 1957-ci ilin oktyabr ayında hüquqi özünə qaytarılmış Şərifzadənin vaxtilə müsadirə edilmiş mülkünün qiyməti 720 manat uşaqlarına qaytarılır. 1963-cü ildə Abbas Mirzə Şərifzadənin 70 illik yubileyinin keçirilməsinə qərar verilir. Abbas Mirzə Şərifzadəni qoruyub saxlamaq mümkün idi mi? Həmin dövrün arxivlərinə, dosyelərinə nəzər salanda görürsən ki, bu vətənin daşı olmaq misiyası idi. Abbas Mirzə Şərifzadə və ümumiyyətlə repressiyaya məruz qalmış bütün ziyalılarımız məhz vətən daşı olmaq istədikləri üçün məhv edilmişdir. Amma onların övladları Sovet rejimi dövründə yaşasalar da atalarının yolunu davam etdirdilər və Azərbaycan naminə Azərbaycanın vətəndaşı vətəndaşı olmaq yolunda böyük uğurlara nail oldular.